küsən əfər başıma. Xeyr, xeyr, xanım, mənim də saçım ağarmayıb. Qoçaq, sən kimin ədaxlısın? Qoçaq, bəs sən kimin ədaxlısın? Mən Rüstəm bəyin qızı Gülnaz xanımım. Mən də Rüstəm bəyin qızı Gülnaz xanımım. Kes sesini, axmağım bir yaxmaq. Daha yerə vəzir vəkilini axtarma. Onlar hamısı keçmişdə qalmış. Bir daha bizim ölkəmizdə görünməyəcəklər. Kes sesini! Qan harda nökərlərdi orada? Elimləri buraşan, yaranma. Hey, özünü yaxşı apar bizim sarayımızda. Sizin sarayınızda? O hardan sizin oldu? Mən ki onu sizə bağışlamamışam. Fərişli. Nə? Rabocchi, Rabocchi! Bu hələ Rabocchi'ni sənə belə rəftar edir, küsən əfər başıma. Sən öləsən, işə düşmədi, işə düşmədi. Abalam, nə istəyirsiniz məndən? Təklifi. Məndə təklif yoxdur. Bəs onda təklif hardadır? O da sehdə. Sən ara. Sahiyə gedirəm, Kurəni ye. Bu nə pil oldu? Yağ gətir. Pilov pişirmək də bilmirsən. İcaz olar? Qabul eləmirəm. Mən kirpidənəm. Səsəsi! İcaz olar? Qabul eləmirəm. Mən kirpidənəm. Sən uçulmuş balkonsan. Bəli. Həm də kirpinin əməkdaşıyam. Hə? Buyurun, əyləşin. Rabocchi, Rabocchi! Əhməd hardadır? Əhməd hardadır? Elə vəşi, az qala qaçsamışsındır. Elə mən həmin arvada axtarıram da. Hə? Yetdi. Ha tərəfə. Bax, bu tərəfə. Budur bax, təqsim. Ni, yet. Yet.